Yardımlıda kəndlər arası yollar əsaslı təmin olunur. Rayonun 3 yaşayış məntəqəsini birləşdirən Öküz Şiləvəngə Mamulğan yoluna asfalt döşənilməsi tam başa çatdırılıb, yataq hissəyə çınqıl döşənilib, torpaq kipləşdirilib. Yeni çəkilən yolun uzunluğu 1.4 kilometr, eni 6 metr, qalınlığı isə 8 santimetrdir. Müxtəlif yerlərdə 6 ədəd diametri 500 millimetrlik olan su ötürücü borular yerləşdirilib. Yolun istifadəyə verilməsi ilə 1200 nəfərə yaxın kənd sakininin uzun illərdən bəri qarşılaşdığı problem öz həllini tapıb. Əvvəllər yolumuz əlbəttə ki, çox zığır bir yol idi. At keçməz, ulaq keçməz bir yol idi. Bu gün geniş, perspektiv şəraiti olan bir yol oldu. Dövrümüzün, zamanımızın belə bir çətin şəraitində bu iş görülüb. Əlbəttə ki, bu yol hamımızı sevindirir, hamımızın ürəyində olub. Bizim Kəndülü Çınqılı yolu idi. Gəncə şəhəri mərkəzinə çətin idi. Çox şükürlər olsun ki, bizim də Kəndülü asfalt Oldu. Təşəkkür edirik bu işdə zəhmət edən hər kəsə. Xüsusən prezidentimizə təşəkkür edirik.